yeni növ koronavirustan necə qorunmaq olar? Bunun üçün biz nə etməliyik? İctimai yerlərdə məsafə saxlayın. Xəstəlik simptomları olan insanlardan ən azı 1 metr aralı dayanmağa çalışın. Maskalar ağız və burun layihəsini tam örtməlidir. Maska taxarkən əmin olun ki, üzlə maska arasında boşluq qalmayıb. Asqırarkən və öskürərkən ağzınızı bükülmüş dirsək və ya safet parçası ilə örtün. Gigiyenik qaydalara əməl edin. Əllərinizi mütəmadi olaraq sabunla yuyun. Heyvanlarla kontaktı məhdudlaşdırın. Onlara toxunduqdan sonra əllərinizi sabunla yuyun. Qidalar lazımi temperaturda bişirilməli və saxlanılmalıdır. Koronavirusa birlikdə qalib gələk. Həyat gözəldir verilişinin bu bölümündə. Ayanın müalicəsində böyük inam və ümid var. Damlanın sağılması üçün atılan addımlar, iradə, güc və səbir bu çətin yolda olarladı. Teleməkanın əsas xeyriyyə layihələrindən biri olan Həyat Gözəldir verilişi qısa müddət ərzində tamaşaçıların böyük sevgisini və rəğbətini qazanıb. Sənədli film üslubunda hazırlanan proqramın əsas məqsədi xəstəlikdən əziyyət çəkən insanlara müalicələrlə bağlı yardım göstərmək, onların yanında olub dərdlərinə şərik olmaqdır. Təbii ki, bütün bu nəcib və gözəl missiyanın başında xeyriyyəçi Hacı Nuran Hüseynov dayanır. Məhz onun layihə rəhbəri olduğu bu verilişdə bir çox insanlar təmənnasız müayinə və müalicə olunaraq sağlam həyatlarına qovuşur. Hacı Nuran bütün bu prosesdə yaxından iştirak edir, evlərə qonaq gedir, ailələri sevindirir, yardım gözləyən insanların səhhəti ilə maraqlanıb, həkimlərlə məsləhətlər aparır və bu müalicələrdə vasitəçi olur. Bütün bu görülən işlərin yalnız bir amalı var. Xəstəlikdən əziyyət çəkən insanların sağalması və sağlam həyata dönməsidir. Sevinirik ki, biz bu yolda yalnız deyilik. Çünki insanların sağlamlığına qovuşmasında, onların həyata gülümsəməsində tamaşaçılar da dəstək olur. Bu da təbii ki, bizim üçün iki qat sevinç, xəstələr üçünsə böyük ümid və inam deməkdir. Həyat Gözəldir verilişinə müraciət etmək üçün redaksiyamıza məktub göndərməyiniz kifayətdir. Bütün məktublar oxunur, araşdırılır və qısa müddət ərzində əlaqə saxlanılır. Həyata daha rəngli baxaq, ümid etməyi bacaraq, gülümsəyək və hər zaman sağlam olaq. Çünki həyat gözəldir. Bir müddət əvvəl buraxılışların birində 5 yaşlı Ayan haqqında danışmışdıq. Ailə uşağın hansı xəstəlikdən əziyyət çəkdiyini, tükənməyən arzularını, keçirdiyi dərin bir kədər və dərdini bizimlə bölüşüb. Baxın, mənim qolum yara çıxıb, qaşın durur. Axı, bu uşaq qız uşaqdır. Bunun məktəbə getmək var. Hələ bilmirəm ki, onu məktəbə götürərlər, bu xəstəliklə götürməzlər. Bir müəllim mənə gördü ki, incimə bu uşağı mən məktəbə qoya bilmərəm. Amma qızın səhhətinin yaxşı olmadığını görən valideynlər redaksiyamıza daha bir məktub ünvanladılar. Və biz də ailəyə dəstək olmaq məqsədi ilə onların dərdinə şərik olmaq istədik. Biz dedik, get-gedə yüngülləşər, baxırsan ki, get-gedə dayıda ağırlaşır, narahat edir uşağı. Gecə yatır, qaşınır. İndi onun bir salamat yeri, bir sifətidir, hiss olunur ki, yavaş-yavaş gəlib sifətinə çıxmaq istəyir. Başından ucu düşüb. Belə, yəni, qız uşağıdır, ona görə biz də çalışırıq ki, indi məktəbə gedəcək, onun gələcəyi var. Bu uşağın bədəni elə bil ki, yarılır, bədəndə yarılma gedir.
Ətində yarılma gedir. Adi uşaq biraz qolunu görsən ki, elə bir kəsmirsən uşağın qolunu və ya hansısa bir hissəsində, yəni bu uşağın bir sifətində yoxdur. Və qaldı baş, əlin içi, ayağın altı, qulağın dibi, hər yerində bu uşaq var. Hər yerində də görsən ki, ucə kəsilmə, elə bilirsən bıçaqla kəsmirsən uşağın ətini. Ailə üzvləri ayanı bir çox həkimə göstəriblər və son diaqnoz belə olub ki, qızın bədənində olan bu ləkələr xal sayılır. Ayanın hazırki vəziyyəti dəri ilə bağlıdır, yəni deyilənə görə xaldır, yayılan xal növüdür. Yəni bir çox həkimlər baxıb, yəni diaqnoz qoyublar ki, epidermal yayılan xal növüdür. Bu da onun bədənində qaşınmaya səbəb olur. Bir ana kimi mən narahat edir, ayanın yəni bədənindəki bu xal da sürətlə artır. Yəni bunu istəyərdim dayandırmaq. Zaman keçdikcə ayanın bədənindəki olan bu ləkələr artmağa başlayır. Bu da onun ağrıları və qaşıntılarını daha da çoxaldır. Qaşıntı ayanın, ayanın ağrıları isə ailənin gecəsini gündüzünə qatır. Ayanın bu yaraları qaşınmaya səbəb olur. Yəni yatmaq istəyir bu uşaq təbii ki, amma qaşınma imkan vermir. Onun qaşınması ilə bağlı hətta o yaralar ona ağrı da verir. Yəni uşağı qucağımıza götürərkən yəni deyir mama incidir, ehtiyatlı ol. Yəni özü də biraz qana uşaqdır. Çox ağır verir uşağa. Qaşınması dəhşət olur. İnan uşaq qaşıyır, qopardır. O yara təmiz qopur, ətdən qopur. Elə bil ki, uşağın bədəndə quyular əmələ gəlir. Yaranı elə o formada qopardır. Yəqin ki, bu uşağa o qədər ağrı verir ki, bu. Bu uşaq hətta biz belə əlini toxunur, qoymur. Nənə ağrıyıram. Yol gedə bilmir. Çox yorulur, dizlərim ağrıyır, oturur aşağı. Başında çox ağrılar əmələ gəlir, qolunu qaldıra bilmir. Yəni ondan sonra uşaq həqiqi mənada uşaq ondan sonra lap pis vəziyyətə düşür. Mən olanı deyirəm, çünki buna Allah şahiddir. Hansı tərəfdə olur ağrılar? Yəni ayağımda da, qolumda da, hər yerimdə. Necə bir ağrılardır, qaşınır, yoxsa nəsə başqa bir problem yoxdur? Ağrıyır da, qaşınır da. Hansı tərəflər qaşınır daha çox? Qolumda. Qolumun altı, bir də buram, bir də ayaqlarım, hər yerim. Uşağın vəziyyətinin pisləşməsini görən ailə yenidən həkimlərə üz tutur. Beləcə hadisələr təkrarlanmağa başlayır. Hansı həkimə aparmışıqsa deyim, ancaq bu uşağa yumşaldıcı mazdan istifadə edində. Getmişik aptekdən hansı yaxşısa onu almışıq, bahalığına, ucuzluğuna baxmayaraq. Hamısından vurmuşuq, hətta bir gündə o həmin maz bir yerə çatmayıbdır, 3-4 dənə atası maz alıb gətirib. Valla, heç bir effekt verməyib buna. Heç bir yumuşaldıcı maz. Nə effekt verə bilər? Bir mazı balaca kiçik bir yeri vursa, heç elə vurmursan. Çünki yara o qədər dərindir ki, vurduqca yoxa çıxır. Qabaq deyirdilər, malcası var. Bunlardan keçər gedər. Baxdıq ki, indi yoxdur. İndi onu çalışırıq ki, sonra dedilər ki, bu malcası xaricdədir. İndi biz də çalışırıq ki, onu xaricə aparaq. İndi bu çəkiliş də ona görə sağ olsunlar, çəkirlər ki, qohumlardan, dostlardan, tanışlardan, Azərbaycan xalqından yardımçı olsunlar ki, bu uşağı biz xaricə apara bilək. Hazırda valideynlər qız övladlarının gələcəkdə qarşılaşacağı problemlər haqqında düşünür. Ayan balaca olsa da vəziyyəti yaxşı dərk edir və başa düşür ki, zaman keçdikcə dərisində olan bu problem onda ciddi kompleks yarada bilər. Özünə çox qapanır, çox fikir eləyir. Hətta bir də görsən ağlayır. Deyir, nənə, mən bacım ağdır, bunun yarası yoxdur. Mən niyə beləyəm? Mən belə yaşamaq istəmirəm. Mən nə qədər uşağa yalan satım. Böyəyərsən, həkim deyir, sağalarsan, belə olarsan, də yaxşı olarsan. Kör baxır bu uşaq belə həyata baxanda. Çünki bu uşağı heç nə həvəsləndirməyəsdə həyata. Bu uşaq gözü körda ki, yəni mən beləyim, yəni hər tərəfli deyirəm, qız uşağıdır bu. Bir də var ki, bu uşağın bədəni sağlam ola, təmiz ola, həyata işıqlı baxa ki, işıqlı gözümdən işıqlı həyata mən daha da yaxşı baxım. 2 ildən sonra Ayan məktəbə getməlidir və belə olan vəziyyətdə ailə müəyyən problemlə qarşılaşa bilər. Onlar da elə ən çox bundan qorxurlar. Çünki çoxları düşünür ki, uşaqda olan bu yaralar keçici sayılır. Lakin həkimlərin də dediyi kimi bu xaldır və digər insanlara keçə bilməsi mümkün deyil. Bir gün bir müəllim mənə rast gəldi, dedi ki, bu uşaq nədir belə? Tanıyıram ha müəllimi. Dedim belə-belə, dedi, nə badə bu uşağı məktəbə qoyasın? Dedim, niyə? Dedi, çünki valideynlər hamısı iclas eləyib ayağa qalxarlar. Ki, bu uşağı biz bu uşaqla öz uşaqlarımızı məktəbə qoya bilmərik. Yolxucu, deyirəm, bu yolxucu deyil, yolxucu olsa yəni bacısına keçir.
deyir, nə badə, yəni nə bağça, adi bağça yapardıq, sözün açığı götürmədilər. Dedilər, yox, incimin biz bu uşağı bağçaya götürə bilmərik. İndi bağçaya götürməyə, məktəbə bu uşağı qəbul eləyərlərmi? Ayanın gələcəyinlə bağlı narahatçılıq odur ki, onun təbii ki, artıq 5 yaşı var, gələn il məktəbə getməlidir o. Yəni onun məktəbə gedib-getməməyi hələ sual işarəsi altındadır. Yəni müəllimlər icazə verər, verməz. Təbii ki, valideynlərin narazılığı var. Yəni bu məni narahat edir. Deyir ki, ayata, ayana, mən bu yaralarla nə tərk edəcəm məktəbə, utanıram. İndi qız uşaqdır, valla o dediyicən adam da pis olur. Qalmışıq belə. Xalqımdan yenə xahiş edirəm, köməkləşək, bu uşağı bir dərdin üstündən götürək. Bir məclisə gedirik, məsələn, uşağa görsən ki, söz atırlar, uşaqdır, qanır, özdə elə qanır uşaqdır ki, böyük qədər qanır. İstər istəməz mənə deyir ki, nənə, dur bu məclisi tərk eləyək. Deyirəm, niyə ayan, nəyə deyirəm, nənə, mənə uşaqlar deyir ki, bunda yara var, bunun yanına getməyə, nənə, mənə uşaqlar gülürlər, üstümə üzr istəyirəm, tüpürür, həqiqi elə vəziyyətlər yaranıb. Uşağı tüpürürlər, axı bu da qız uşağıdır. Bu da deyir ki, nənə, bu mənə yara nə vaxt gedərsə, bu yara mənə getməsə, mən onda yaşamaq istəmirəm ha. Bax, vicdan haqqı belə də deyir, mənə üstünə qoymuram, oğlan olduğu kimi danışıram. Deyirəm, bu yara mənə getməsə, mən yaşamıram, nənə, mənə yaşamaq söhbətin demə. Valideynlərin dediyinə əsasən, ayanın müalicəsi yalnız xaricdədir. Daha doğrusu desək, qonşu İran və Türkiyədədir. Keçən dəfə də çəkiliş olub, gəlirlər, sağ maraqlanırlar. Hər dəfə zəng gəlirlər, həkim yeri deyirlər, sağ olsunlar. Ona baxmayaraq, yenə xeyri yoxdur. Keçən dəfə çəkilişdən sonra çox yerdən zəng gəldi mənə. Dedilər, burada İranda dedilər, başqa ölkələrdə dedilər, indi biz görək, indi gözümüz hara çatarsa ora aparaq. Həkimlər dəqiq deyir ki, bunun müalicəsi xaricdədir. İndi valla mən də tək özüm işləyirəm. Maddi imkanımız ona gözümüz çatmır. İndi xalqımız kömək eləyərsə, birləşərik bu uşağı bir xarici ölkəyə aparıb bu müalicəsini davam elətdirərik. İmkan yoxdur. Çünki onlar kirayədə qalırlar. Bir atadır işləyən, ana işləmir, iki dənə körpə uşağı, uşağın biri elə xəstə. Valla, nə deyim, o kürəkənin də, üzr istəyirəm, yəni uşağın atasının maaşı azdır, elə həminkini o kirayəni ödəyə bilir. Da o uşağı mən o götürüb harası aparsın, onu yalan deyərim, mən də kirədə qalıram, mən nənəsiyəm, mən də kirayədə qalıram. Onlar da kirayədə qalır, yəni nə məndə yoxdur, nə onlarda yoxdur ki, yəni biz bu uşağı harası eləyək. İmkan yoxdur, imkan dərəcədə biz o uşağı heç yana eləyə bilmirik. Xalqıma müraciət edib, onu deyə bilərəm ki, artıq dərəcədə xahiş edirəm xalqımdan ki, bu uşaq üçün, bizim üçün yox, uşağın özü üçün, onun yaralarını hər halda görəcək xalqım, televiziyada görəcək. Xahiş edirəm xalqımdan, bu uşaq üçün əllərdən gələn maddi imkanlarını əsirgəməsinlər. Artıq dərəcədə xahiş edirəm. Ona görə deyirəm ki, bu uşağı ancaq deyirlər ki, Bakıda çarə yoxdur, Azərbaycanda çarə yoxdur, ancaq xarici dövlətlərdədir. Mən bir nənə kimi xahiş edirəm imkanlı şəxslərdən mənim bir ayanıma, Allaha başının üstünə görsünə, Allah xatirinə, heç mənim də atasının, anasının xatirinə yox, ancaq ayanımın bir də Allahımın xatirinə, mənim balıma yardımcı olsunlar. Yaralarıma sağalmasına görə insanlardan kömək istəyirəm. Ekranda qeyd olunan ailənin hesab kartı və əlaqə nömrəsi vasitəsilə öz köməkliyinizi edə bilərsiniz. Ayanın sağalmasında yardımcı olaq. Thank you.
Damlanın sağılması üçün atılan addımlar, iradə, güc və səbir bu çətin yolda onlarladır. Əsədovlar ailəsi İmişli rayonunun Muradxanlı kəndində yaşayır. Qohum evliliyi üzərində qurulan ailənin iki övladı var, Mir Məhəmməd və Damla. Oğlan ağrı və əzablarla körpə yaşlarından tanış olub. Bu zaman onun səhhətində ciddi problemlər var idi. Amma uzun müddətli aparılan müalicələrdən sonra vəziyyəti bir qədər düzəldi və indi özünü yaxşı hiss edir. Evin son beşiyi olan Damla isə dünyaya göz açanda valideynlərin sevinci yerə göyə sığmırdı. Təbii ki, övlad sevinci heç nə ilə müqayisə oluna bilməz və sözsüz ki, Damlanın gəlişi ailə üçün yeni bir nəfəs, yeni bir ümid demək idi. Amma bu sevinç hissi çox uzun sürmür və bir müddət sonra körpənin vəziyyəti pisləşməyə başlayır. Həm qızı, həm oğlu yox. Qohumluq barəsində deyəndə bizim uşağımız, birinci uşağımız olandan 4 ay sonra tələf olub. Mikrofonla bağlı, düzdür, xəstəxanalarda çox olduq, yəni irəliləyiş olmadı da, gerili oldu, ona görə yəni 4 aydan sonra tələf oldu. İkinci uşağım da ki, oğlan uşağıdır, onun da ki, yenə problem oldu. Uşaq dünyaya gələndən sonra, yəni mikrofonla oldu. Mikrofonla da demək olar ki, elə ancaq balinsiyələrdə, günümüz balinsiyələrdə keçdi. Düzdür, şükür, yəni birinci günlə ki, yəni hələ ki, biraz yaxşıdır. Qaldı ki, üçüncü uşağımdakı yenə də ana bətinində xəstəxanalarda çox olmuşam, göstərdib, yəni sağlam uşaqdır. 3 aydan sonra mən hiss elədim ki, o uşaqda qıcı olmalar, göz dönmələr baş verir. Sonra gətirdik həkimə, həkimə göstərdik, həkimlər dedi ki, nevroloji uşaqdır, yəni yatmalıdır xəstəxanada. Əksəriyyət həkimlər deyənə də var qohumluq əlaqəsidir, deməyənə də var ki, yəni çoxu deyir ki, genetik ola bilər, travma ilə ola bilər. Yəni cür və cürə sözlər deyirlər. Bir nöqtənin üstə duran həkim olmuyor. Damlanı müayinə edən həkimlər ona serebral iflic diaqnozu qoyurlar. Onlar körpənin müalicəsi ilə bağlı valideynlərə müxtəlif vədlər verirlər. Bildirirlər ki, uşağın tam sağalması mümkün olmasa da, onda müsbət irəliləyişə nail olmaq olar. Bu müalicələri aparmaq üçünsə ailənin maddi gücü çatmır və onları irəlidə çətin, əzablı günlər gözləyir. Bir iki ay müddətinə yatdıq uşaq nevroloji xəstəxanasında, yatdıq. Sonra oradan çıxartdıq başqa xəstəxanalarda. Demək olar ki, bir yaşına qədər, yəni biz gücümüz çatana qədər mübarizə elədik. Ondan sonra da belə apardığımız həkimlər hamısı deyirdi ki, yəni düzəlmək şansı var, ən azından özü-özünü idarə eləmək şansı var. Başını aparata salırlar, beynində iki girgahda qıc olmalar çıxdı. Sonra onun qıc olmalar çıxandan sonra bu xəstəxanadan çıxartdıq. Bunun dedi, yəni irəliləyiş yoxdur da, həmin xəstəxana bizə. Biz onu götürdük, apardıq rayona. Rayona aparandan sonra yəni açığı evdə oturmaq yəni olmurdu. Sadəcə olaraq istəyirdik ki, harasa aparaq. Demişdi də düzdür, xəstəxanaya yox, ancaq fizioterapiya, yəni masaja aparmışam. Yəni ayda məsələn 15 gün masajda olur. Aparıb gətirəndən sonra harca dirəşməyi də oldu, məsəlçün belinin məsəlçün əyirliyi də elə bir üzündə yatırdı deyin, ona görə biraz beli əyilmişdi. Bizə də tapşırdılar ki, onu yəni bir üzdə yatızdırmayın. Ondan sonra onun beli də biraz düzəlib. İndi dirəşir şalvarını çəkirəm. Hissiyyatı hamısı yerində, hər bir şey. Yəni mən onu özümdən başqa heç bir gəzə verə bilmirəm, o insanda durmur. Var, irəliləyişi var, amma yəni gücümüz çatmır ki, ya Bakı şəhərində müalicə etdirək, ya arasa. Bizə xəbər gəldi, Almaniyadan həkim gəlmişdi. Getdi həkimin yanına, həkim də baxdı, bizə dedi ki, bunu ancaq yəni müalicə eləyə bilərəm. Sadəcə olaraq o dediyim məbləğə bizim gücümüz çatmadığına görə, yəni biz ona girişə bilmədik. Yəni imkanımız olmadı. Apardığımız həkimlərin əsəriyyəti deyir ki, yəni davamlı müalicəsi, fizioterapiyası olsa özü özünü idarə eləyə bilər. Yerməsə də, danışmasa da yeriyə bilər. Ən azından yerisin, nəyisə başa sala bilsin. Bu uşaq yəni sırf müalicə altında böyüməlidir ki,
bu uşaq gələcəyə ən azından yekə əldikcə, yəni siz onun məsəl üçün hansısa sözün, yəni söz də olmasa ən azından özün bir balaca idarə eləsin ki, yəni o sizə əziyyət verməsin. Maddi cəhətdən olan yəni gücümüzü sınamışıq, amma ücret dalına gücümüz çatmadığına görə qayıdıb oturmuşuq evdə. Uşağın ağrılarını yaşayan, amma maddi imkansızlıq baxımından ona heç cür kömək edə bilməyən valideynlər əlacsız durumdadılar. Tez-tez təkrarlanan qıcolmalar, uşağın əzabları və yuxusuz gecələri ana və atanı çox narahat edir. Ana üçün demək olar ki, çox çətin. Çox çətin, çox ağır bir şeydir. Yəni, onun ürəyində o evlad adısı olan insanlar bilə bilər ki, mən şu birincini itirmişəm, bu da onun çətinliyi onlar hiss edə bilər. Çox çətindir, onu demək mümkündür. Evladdır, yəni bir dağdır, elə bil insanın sinəsinə çəkilib durub orada. Yəni onu düzdür, görəndə o qədər hisslər keçirdirəm ki, sadəcə olaraq birdən elə olur ki, görürsən ki, məsələsin, qardaşın çağırıram içəri, uşaqlarla oynamağa gedəndə çağırıram ki, gəl evə. O deyir, ata, hani bacım oynamır, duram bacımla oynayam, və kimlə oynayam. Yəni, ağırlar, o hisslər çox çətindir, çox. Demək olar ki, tutmaları tutanda çox narahat. Demək olar ki, dözümlü bir ağrılar deyil. Çox narahat olur. Demək olar ki, o uşağın ağrılarına dözmək mümkün bir şey deyil. Tadım ki, o 5-6 saat o vaxtı keçirdənə qədər. Dili yox, ağzı yox, o, yəni o bizə açıb deyə ağrıları deyəndə ağrılarını heç nə bilmirik. Harası qaşınır, orasını bilmirik. Harası ağrıyır, orasını bilmirik. Sadəcə o ancaq tutması tutanda, qıc olması olanda bir dənə onu bilirsən ki, gözləri yuxarı gedir, bunun qıc olması var, dərman da, dərman atırsan 2 saat, 3 saat, nə çəkər, çəkər, ondan sonra biraz görürsən ki, özünə gəlir. Onun tayları yəni özü-özünü idarə edir, yer-yer danışır, özü istədiyini götürür, yer, nəsə bildirir. Amma bunda heç biri yoxdur da, demək olar ki, çiynəməsi yoxdur. Sadəcə olaraq yediyi süddür, yəni soska ilə verilir. Ondan sonra, nə bilim, düyü unudur, onu verilir. Yəni belə şeylər verilir də, yəni çiynəməsi yoxdur, ancaq odur. İstədiyini bildirə bilmir, bilmirəm nə istəyir, yəni belə. Ağrıdıq yerimi bilmirəm, bir o tutmaları tutan vaxtı hiss edirəm ki, bunun başı ağrıyır da, başqa harası ağrıya bilər, bundan başqa bilmirəm ki, o nə istəyir. Ömrü uzadan da, insanı yaşadan da ümiddir. Onsuz yaşamaq olmaz. Nəyinsə olmayacağını bildiyin halda, yenə də qəlbinin dərinliyində ümid işığı olur. Uzun müddətli müalicə tələb eləyən bir şeydir. Olsa yeriyə bilər. Yəni, özü-özün bir sözünə idarə eləyə bilər də, ona da bizim qüvvəmiz, maddi qüvvəmiz çatmır ki, yoldaşım təkdir, özü də, yəni o maddiyyətə qüvvəmiz çatmır ki, biz onu davamiyyət aparaq ki, bir yana çıxarda bilək. Sağalma ehtimalı var, ən azından haradasa özün idarə eləmək, az da başa salmaq olsa, yəni mümkünü var. Sadəcə olaraq imkanımız olmadığına görə, yəni çox yerə gedə bilmirdik. Yəni ustalıqla, yəni hansısa bir xəstəliyi sağaltmaq olmur. Yəni, imkan maddi cəhətdən, yəni, belə deyək də, qohum, əqrəbə, yəni, elə bir imkanlı şəxslərdir. Məsəl üçün, gərək kömək eləyə, məsəl üçün, uşağını sağaldasın. Bütün Azərbaycan xalqımla kömək eləmələrini istəyirəm. İmkanlı şəxslərdən, ata-analarımla, bazı-qardaşlarımla, hamısından kömək istəyirəm ki, damların ağzını yeriyə bilsin. Kömək eləsinlər ki, mən ikinci dəfə o acını bir də yaşamayım. Ən azından bilərəm ki, yanımdadır, yeriyir, öz-özünü idarə edir. Müraciət edib tamaşaçılara deyəndə bütün Azərbaycan xalqından, yəni imkanlı şəxslərdən kömək istəyirəm. Sadəcə olaraq ən azından yeriməyinə, əlin işlətməyinə, danışığını da istəmirəm. Sadəcə olaraq yeriməyinə mənə kömək eləsinlər ki, yəni mən də ki, onu harasa çıxarda bilim. Yəni ən azından yəni, əlindən tutub yeriyə-yeriyə harasa gedə bilim, qucağımda. Bir gün 4 yaşı var, 5 ildən sonra olacaq 10 yaşı. 10 yaşının uşağı mən qucağımda götürüb arası apara bilmirəm. Sadəcə olaraq imkanlı şəxslərdən kömək istəyirəm. İmkanları varsa kömək eləsin. Ailənin bu çətin sınağında onun yanında olan Həyat Gözəldir verilişinin komandası uşağın son durumunu öyrənmək üçün peşəkar həkim müayinəsinə müraciət edəcək. Damla serebral iflic mərkəzində olub
mütəxəssislər tərəfindən geniş şəkildə tibbi yoxlanışdan keçəcək. Uşağın son vəziyyəti necədir? Ailə hansı xəbəri eşidəcək? Bütün bunların cavabını birazdan biləcəksiniz. Ailə Serebral İflic Akademiyasındadır. Damlanı əvvəlcə logoped Puran Bağırpur, daha sonra isə ergoterapevt, fizioterapevt Pərinaz Əsxəri müayinə edəcək. Logoped Puran Bağırpur uşağı geniş şəkildə müayinə edib, Hacı Nurana və mərkəzin rəhbəri İlahi Hacıyevaya ümumi vəziyyəti deyəcək. Logoped damlanın çeynəmə və udma prosesində çətinlik yaşadığını bildirdi. Bu da uşağın vaxtında müalicəsinin olmamasından irəli gəlir. Bu uşaq da yenə yeməyində çətinlik çəkirdi, ağzının suyu axırdı, çeynəyə bilmirdi. Amma bunun səbəbi əzələrin boşluğundan idi bu uşaqda. Və ağzın hissiyatı aşağı idi, hypersens idi. Və çünki əzələlər zəif idi, yəni ağzın əzələlərin gücü çatmırdı ki, sərt yeməklər yesin. Anası tam yeməkləri hamısını əzirli verirdi biləsinə. Biz damlarının müalicəsini başlayacaq. Mən daha çox bu yemək, çeynəmə və udquma problemlərinə məşğul olacağım. Daha çox PNF metodunla ki, inşallah ondan sonra yeməyi yaxşılaşsın və çeynəyi bilsin, ağzın suyu da axmasın. Və mən valideynlərə tapşırıq verəcəm ki, bəzi masajlar ki, özləri də eləyə biləcəklər, onları görsünlər ki, irəliləyiş daha tez olsun və yaxşı nəticələr ala bilək. Daha sonra isə ailə Pərinaz Əsxərinin qəbuluna keçdilər. Ergoterapevt Hacı Nurana bildirdi ki, damlanın müalicəsi çox gecikib. Amma buna baxmayaraq, qızın səhhətində müəyyən irəliləyişə nail olmaq olar. Uzun müddətli fizioterapiya proqramından və müəyyən metodlardan istifadə etməklə uşağın vəziyyəti nisbətən yaxşılaşa bilər və o, bəzi hərəkətləri özü etməyə çalışar. Uşağın head control ya boyun saxlamağı yoxdur, dönmək ya rollingi yoxdur ki, hər insanın həyatında bu çox vacib və zəruridir. Vacibdir ki, uşaq boynunu tuta bilsin, fırlansın, iməkləsin, otursun, diz-dizi gəlsin və qalxsın ayağa. Amma çün erkən müdaxilə olmayıbdır, bunları, bu mərhələlər heç biri keçirdə bilməyib. Müayinədə biz baxdıq ki, bu uşaq hipotondur, tonusu çox aşağıdır. Bəzi reflekslər vardır ki, anadan gəlmə insanda yaranır. Amma bu uşaqda bu refleksləri göstərməyib, bu reflekslər yoxdur. Onları yaratmaq lazımdır ki, olunsun. Ondan sonra yavaş-yavaş başlamaq olar ki, boynunun üzərində işləyək, əzələlərin gücünün üstündə işləyək, əzələ güclənəndən sonra hərəkətlərimiz başlasın. Demək olmaz, tam nəticə bu uşaqda ələ gələcəkdir. Amma ən azı eləyə biləcək boynunu saxlasın və fırlansın. Və valideynə lazımdır ki, bu uşaq eləyə bilsin, hərəkət etsin və inkişaf etsin. Beləliklə, Serebral İflic Akademiyası damlanın çeynəmə və udma problemi ilə bağlı müalicəni öz üzərinə götürdü. Fizioterapiya proqramına gəlincə isə bu uzun müddətli olduğu üçün ailənin maddi dəstəyə ehtiyacı var.
Bu işdə siz tamaşaçılar valideynlərə dəstək olub, Damlanın müəyyən dərəcədə yaxşılaşmasına yardım edə